Ermənilər bu total müharibədə total vasitələrdə istifadə edir. O cümlədən istədiyi qədər ərazini tutandan sonra indi sülh haqqında danışmaqla dünyada təsvir yaratmasındakı hər şey öz qaydasındadır. Erməni düşməndir. Bu ölkəyə düşməndir. Onun insanlarını o ərazilərdən qovub çıxardıb, o torpaqlara mümkün qədər sahib çıxmaq istəyir. Əmin deyil ki, sahib çıxa biləcək. Onun üçün də düşməncəsinə bütün vasitələrini, o cümlədən onun təbii sərvətlərini istismar etməklə, tarımar etməklə o düşmənçilik müharibə prosesini davam etdirir. Sərsəng su anbarı Azərbaycan dövlət tərəfindən tikilib vaxtilə Aran Qarabağ torpaqlarının suvarılması üçün, Aşağı Qarabağ torpaqlarının suvarılması üçün. Amma bu dəqiqə əks istiqamətə istifadə olunur. Qışda nə vaxt yağışlar çox olur, su çox olur, açıq buraxılır ki, aşağı axarda kəndləri yuyub dağıtsın. Düşmənçiliyin bir metodudur.